بسم الله الرحمن الرحيم، الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعد ما بعد. Əziz qardaşlarım, biz hal-hazırda Ramazan ayındayıq, mübarək Ramazan ayındayıq və Ramazan ayı artıq bitmək üzərədir və son 10 günlük də artıq demək olar ki, bitmək üzərədir və Allah subhanəhu və teala həmd olsun ki, Allah subhanəhu və teala bizi bu xeyirli mövsümə müvəffəq etdi və ona görə mömin daima çalışmalıdır ki, belə xeyirli mövsümlərdən, belə xeyirli günlərdən, bərəkəti bol olan günlərdən səmərəli istifadə etsin. Və xüsusən də bu 10 günlükdə Qədr gecəsi var və Qədr gecəsində olunan ibadət bilirsiniz ki, 1000 aydan xeyirlidir. Təqribən 84 ilə bərabər bir ibadətdən xeyirlidir. Ona görə mömin çalışmalıdır ki, bu axır 10 günlüyü səmərəli keçirsin, ibadət və itaətlərini artırsın və Allah subhanahu taala bağışlanma diləsin ki, bu Ramazan ayını bağışlanan qullarına olsun. Bayram namazına gəldikdə, yəni bayram namazı fardula eyindir, ən racih görüşə görə və iki rükətdən ibarət səslin namazdır və ən səhih də budur ki, bayram namazı 12 təkbirlə qılına. Yəni, ən əvvələ budur ki, bayram namazı 12 təkbirlə qılına. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bayram namazını qılarkən birinci rəkatda 7 təkbir alardı və ikinci rəkatda isə 5 təkbir alardı. Və bəzi rivayətlərdə isə varid olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bayram namazı qılanda birinci rəkatda 8 təkbir alardı və ikinci rəkatda isə 4 təkbir alardı. Yəni, əl-muhim, bayram namazı 12 təkbirlə qılınması daha əfzəl formasıdır. O ki, qaldı, bu günlərdə koronavirus səbəbi ilə məscidlər bağlıdır və bayram namazını necə etmək olar və qardaşlar bu haqda sual verirlər. Təbii ki, belə məqamlarda icazəlidir ki, bayram namazını hər bir müsəlman öz evində ailəsi ilə, əhli ilə qılsın. Necə ki, bu haqda fəqihlər, alimlər danışıb, həmçinin Ləcnə Dəimə Fətva Komitəsi bu haqda fətva verir ki, kim bayram namazına gecişərsə, necə ki, məsciddə qılınarsa bayram namazı gecişərsənsə, bayram namazını gecişənlər bayram namazını qıla bilərlər özləri və xütbəsiz formada. Həmçinin də müəyyən səbəblərdən dolayı məscidlər bağlı olarsa, hər kəs bayram namazını evində qıla bilər. Və bu haqda Mufti Abdüləziz Əli Şeyx, Həfizəxullah, həmçinin Şeyx Süleyman Ər-Ruheyli, Həfizəxullah, həmçinin Şeyx Məşhur və Şeyx Əlbəni, Rahiməxullah, bu haqda fətvalar var ki, yəni müəyyən səbəbdən dolayı insan bayram namazını gedə bilməsə, bayram namazını evində əhli ilə qıla bilər. Və hətta Şeyx Əlbənidən də varid olub ki, bayram günlərinin birində Şeyx Əlbəni Rahiməxullah yağış səbəbi ilə bayram namazına gedə bilmir və evində əhlini cəm edərək bayram namazı qılır və onlara xütbə verir. Yəni, təbii ki, belə məqamlarda da məscidə getmək mümkün deyil. O səbəbdən də hər kəs evində bayram namazını qıla bilər. Və yaxud da yaşadığın məntəqədə müəyyən dövlət qurumlarından icazə almaq mümkündürsə, icazə alıb və cəmaat şəklində də bayram namazını əda etmək mümkündür. Onlar icazəlidir. Allah aləmə Allah daha doğrusunu bilir. Əqulu qavli hədə, əstəxfirullah ilə və ləkum və rəsəl-i müslimin qunudam, əstəxfiru, innəm xulavur rəhim.